Cənubi Qafqazda teatra ən az gedən azərbaycanlılardır. Rəsmi rəqəmlərə görə 2022-ci ildə ölkədə hər 1000 nəfərdən 42-si tamaşaya gedib. Ermənistanda bu rəqəm 193, Gürcüstanda isə 154-dür. Bəs Azərbaycan niyə qonşularından geri qalır? Doğrudan Azərbaycanda o 1000 nəfərə düşən tamaşaçı sayı statistikaya görə qonşu ölkələrdən bir xeyli geri qalır. Həm MDB məkanında olan ölkələrdən, həm Qafqazda yerləşən ölkələrdən. Yəni ölkənin ələ gələsi böyük mənada bir teatr festivalı yoxdur. Gürcüstanın var. Gürcüstan bir festival var, mən hər il iştirak edirəm, orada dəvət edirlər məni teatrşünas kimi. TBC, TBC International Festival. Onu həm meriya maliyyələşdirir, həm Mədəniyyət Nazirliyi, həm özəl şirkətlər. Artıq oturmuş bir sistemi var. Ermənistanın Hayfesti var. Hayfest adında bir festival var. İllərdir, davamlı şəkildə keçirilir. Demirəm ki, yüdü festivaldır. Düzdür, olmamış, amma tamaşalarını görmüşəm təbii. Mən çox gedirəm, gəlirəm, görürəm. Amma bu da mütləq şəkildə olmalı ki, Azərbaycanın siması olan bir festival olmalıdır. Teatr layihələri olmalıdır, böyük-böyük demirəm. Hətta belə kiçik layihələr, insanlar gəlib, yəni öz ideyalarını realizə edə bilsinlər. Ötən il idi, səhv eləmirəmsə, ötən il. Ötən il Mədəniyyət Nazirliyi çox maraqlı bir layihə həyata keçirdi. Hər yerdə teatr adlı layihə. Ötən il eyni şeydi, ola bilər səhv eləyəm. Deməli, üç başlanğıc üçün 3 ya 4 məntəqə seçildi. Orada biri Gənclik Mall idi, biri Şəhər metrosunun çölü idi, metronun içərisi idi və müxtəlif yerlərdə qəfildən, anidən bir tamaşa parçası başladılar göstərməyə. Akademik musiqi teatrının kollektivi və İncəsənət Universitetinin tələbələri. Adamlar yığışıb baxırdı və insanlar çox maraq göstərdi. Bilirsiniz, nə baş verdi? Deməli, Azərbaycanda həmin gün teatr sözü internetdə oldu. Həmin gün insanlar bildilər ki, səndə 10 mart Azərbaycan Milli Teatr günüdür. İndi fikirləşin, bu layihəni qlobal bütün Azərbaycan üzrə keçirsən nə olar? Niyə də yox? Belə şeylər eləmək olan bu cür layihələr. Və çoxlu bu sayaq layihələr həyata keçirmək olar. Teatrın, mən məbədəm oturmuşam, tamaşaçı canı çıxsın, gəlsin, yanaşması kökündən yanlışdır. Yaxşı, bəlkə də biraz çobud səslənər, amma lazımdırsa aldadıb gətirməlisən tamaşaçını. Aldadıb gətirmək, məsələn, treylerlə, bizi kinoteatra necə cəlb edir? Treylerlə. Geri çoxu treyler filminin özündən maraqlıdır. Axırınız dəfə Azərbaycan teatr məkanında haçan maraqlı treyler görmüşsünüz? Halbuki ölkədə İmmet teatr var. Hər biri plana görə minimum ildə 4 tamaşa hazırlayır. İndi fikirləşin ki, hələ özəllər də var. Fikirləşin ki, bir ildə Azərbaycanda demək ki, bir 150 yeni tamaşa olur. 150 tamaşanın heç olmasa bir 30-un yaxşı teyirləri olmalıdır da. Elə bir il görmüşsünüz mü 30-dan yaxşı teyirlər olsun? Bugün yəni, teatrlarımızın marketing məsələləri o qədər bərbad vəziyyətdədir ki, özümüz çalıb, özümüz oynayırıq deyə bir söz var. Yəni, özləri tamaşa hazırlayırlar, bəlli bir tamaşa auditoriyası var ki, onlar da gəlirlər, həmişə eyni adamlar gəlirlər teatr aşağı yuxarı. Amma nədənsə teatrlarımız tamaşaçını öyrənməyə meyilli deyirlər. Heç bir deyil, nə anketlər, sorğular keçirilir, nə tədqiqatlar aparılır. Baxın, asın baxın teatrlarımızın saytını, baxın görün hansı SEO prinsiplərinə uyğun qurulur. Hansı ən sadə bir şey, Google-da axtarış motorlarında öndə çıxır, ən sadə göstərici deyirəm də. Hansının dizaynı maraqlıdır, hansının sosial şəbəkə hesabları aktivdir. Müstəqil teatrlar bələ. Necə? Onlar tamaşaçı cəlb edə bilirlər mi? Bu mənada müstəqil teatrlar iki addım öndədirlər dövlət teatrlarından. Görünür, bunun da səbəbi ondan ibarətdir ki, tamaşaçı cəlb eləmək və belə demək olarsa pul qazanmaq müstəqil teatrlar üçün modus vivendidir, yəni həyat, yeganə yaşam tərzidir. Bu sata bilməzsə tamaşaçını, biletini, o məhv olacaq. Onların da çox böyük problemləri var. Problemlərdən birincisi düşünürəm ki, Azərbaycanda belə bir mexanizm yoxdur ki, özəl teatrlara dəstək olunsun. Təkər icad eləmək lazım deyil. Baxırıq, qonşu Gürcüstana nə edir? Şəhər, meriya nə qədər iştirak edir ölkənin mədəni həyatında, o cümlədən teatr həyatında maliyyələşdirə bilər. Qrant layihələri var. Yəni, qrant layihələri nə üçündür? Dövlət özəl əməkdaşlığı üçün. Məsəl üçün, bir dövlət teatrı bir özəl teatrın koproduksiya eləyir. Mümkündür. Özəl teatrlara, adı özəldir bunun, bu dövlət niyə maliyyələşdirməlidir ki? Yəni, böyük mənada maliyyələşdirməli deyil. Amma elə bir sistem qurulmalıdır ki, bu teatrlar sağ qala bilsin.